Herkese salam, kanalıma hoş gelmişsiniz kızlar. Necəsiz? Kızlar çoxdan da vlog çəkmirəm. Sözün düzü evdə oturmuşam deyə elə bir şey yoxdur çəkim. Ona görə də işini çəkmirdim. Bu günləri nəyə görə çəkdim? Ona görə dünən də mən işə getməli idim. Məni gəlib evdən götürməli idi. Demək, ki bu suşulqanı biraz bu yana verim ki, əlim qoymağa yer olsun. Mən bilmirəm sözün düzü, mən öz ştatifimi hara qoymuşam deyə, ona görə tapa bilmirəm sözün düzü. Heç yadıma gəlmir ümumiyyətlə. Yəqin ki, o bir sumkaya atmışam, baxacağam ona. Nəsə, sözüm bunda deyil. Demək ki, mən artıq mənə cavab gəldi. Axranadan, Slужба безопасности cavab gəldi. Təsdiqlədilər mənim orada işləyə biləcəyimi. Mənə propusк da hazırladılar. Getdim, götürdüm. Keçən həftənin 5-ci günü, 4-cü günü daha doğrusu. Mənə dedilər ki, bəs gələrsiz həftənin 1-ci günü bəs gəlib götürəcəyik evdən və gedəcəyik işə, göstərəcəyik nə var, nə yox. Elə həmin gündən işləyirsiniz. Dedim, lap yaxşı. Demək, iş şəhərdən kənardadır qızlar. Hardasa 1 saat, 1 saat yarım yoldur. Biz avtobusla bizi aparacaqlar o işə. Hər gün avtobusla səhər 7-də, 7-nin yarısında hətta götürəcəklər. Axşam deyirəm, saat 5-ə kimi iş bitir. 8-dən başlayırdıq demək olar. 5-də iş bitir, ondan sonra da qalan yolda yenidən yola düşürdük ki, qalan hissə hardasa 1 saat, 1 saat yarım yenidə qayıdacaq evə. Elə. Və mən gözlədim ki, xanım gələcək, məni götürəcək maşını ilə. Xanım zəng elədi, dedi ki, alınmır heç cür. Çünki bazar 6 bazar günləri və 1-ci gündə dünən idi. Bizdə nədənsə hava şəraiti dəyişildi. Bizdə qardı indi bu dəqiqə. Və bizdə yağış yağdı. Plus müsbət 2 dərəcə istilik. İnanırsınız, server üçün olmayan bir şeydir də, yəni ki. Müsbət 2 dərəcə istilik, sonra da vurdu şaxta. Axşam çox da yox, amma hardasa 8 dərəcə şaxta var idi dünənləri. Və şəhərdən maşınları çıxmağa qadağa qoydular. Mənim işə getmək münasibətimlə yəqin ki, belə alındı. Yoldaşım gülür, deyir ki, alınmır da sənin işə getməyin, getmə. Deyirəm ki, yox, belə şey ola bilməz də. Mən o qədər həvəsliyəm, işləmək istəyirəm. Nəysə. Bugün də dünən durmuşam, yeməyimi hazırlamışam saat 6-dan, abedimi pişirmişəm uşaqlara, özümə, hər şeyi hazırlamışam, paketimi yığmışam, hazır vəziyyətdə durmuşam ki, gəlib mənə aparacaqlar. Nəsə xanım zəng elədi dedi, düzdür əlim ayağımı soyudu, çünki dərhal demədi, dedi ki, gözlə gələcəyəm. Saat 8-9-a işləmişdi, dedi gələcəyəm. Saat hardasa 10-11-in yarısı idi, dedi ki, siz biraz da gözün, televizora bax. Sonra gələrəm. Nəsə gözlədim. Dedi ki, yox da hava şəraiti belədir. Bugün alınmayacaq, sabah gəlib götürəcəm sizə. Dedim, yaxşı. Bugün də indi saat 10-a işləyib. Hələ ki ondan sizə soraq yoxdur. İndi özüm istəyirəm, ona yazım. Bəs nə oldu da? Vasilisadır adı. Vasilina. Və deyirəm ki, özüm də ona yazacağım ki, mən axır sizi gözləyim. Bugün də saat 7-dən ayaq üstəyəm. Yine de yemeğimi pişirmişim. Özümde bugün detokslu kızlar. Bugün özüme kaynatılmış yumurta yedim. 2 adet kofe ve balacaydı yumurtalar. Ve hardasa 30 gram kəsmik 2%. Ve özüme işe götürdüm cücənin döşətini götürmüşəm. Bir də ki kəsmik götürmüşəm özümdən. Orada çayla elə abidimi eləyəcəm və salam. Gün ərzində belə olacaq. Əgər məni götürsələr. Çox ümid edirəm. Çünki artıq inanırsınız insan ruhdan düşür də. Yəni ki, gözləyirsən ki, sən gəlib aparacaqlar, heç cürdə alınmır. Belə işə getməyə qızlar özümə çoxluşdanı da almışam, sviter də almışam. Sviteri mən bilmirəm bu günləri geyinəcəyəm ya yox. Mən istəyirəm ki, bu formada özümə formada götürmüşəm, iş forması. Amma onlar mənə iş forması dedilər, özləri verəcəklər. Ayaqqabı dedilər, özünə ugi almaq lazımdır. Mən də ugi zakaz eləmişim Valbrisdə. Valbrisdə gələcək, inşallah ki, ayın 20-si. Bugün 18 idi, 2 günlük ugi gələcək. Hələlik ballı ayaqqabım var belə iş üçün. İdarə eləyəcəm də onunla ki, dedi, kurtka dil verəcəyəm sizə. Bəs orada binalardır belə, bu binadan o binaya keçməyə. Nəsə belə qızlar, hələ ki gözləyirəm. İndi baxım görüm, yazın baxım görüm nə deyir. Nəsə çox qəribə bir şey oldu indi. Stol üstə yumurta öz-özünə
diyirənir. Başa düşmədim. Külə yumurtanın tərpədən deyil ki məncə. Miramalı. İndi qrupda da yazıblar ki, hamısı detoks elirsə yazsın. Mən yazacağım, mən protein detoks eləmişəm. Göndərəcəm. Həqiqətən qızlar çox qəribə gəldi. Stolun üstündə biraz pis pələdik də ona görə göstərə bilmirəm. Amma göstərəcəyəm. Bura baxın. Bu qalmışdı burada. Bu öz-özünə bu yumurta başladı sirkələnməyə. Əgər küləkdəndirsə, yenə eləyəcək. Qorxdum həqiqətən. Mən qorxutmağa qərar verdim. Nəysə. Mən işdə olanda, perinatal sentrdə işləyəndə qızlar, başıma çox belə qəribə hadisələr gəlirdi həqiqətən də. Ona görə də artıq mən heç nəyə təəccüb eləmirəm. Hətta təkcə orada yox, evdə də olmuşdu. Mənim qaynım rəhmətə getmişdi, Allah ölənlərinizə rəhmət eləsin. İnanın o 40 gün ərzində mən nələr gördüm. Bizim vanna otağında çox şeylər gördüm həqiqətən də. Doğrusu gördüm, hiss elədim də, əməlli başlı. İnanın ki, yanında nəyisə götürüb çırpırdılar yerə. Mən artıq inanırsınız, əvvəl qorxurdum, sonra artıq qorxmadım. Sonra artıq mən onu danışırdım ki, əl çəkdə, mən səndən qorxmuram onsuz da. O yaxşı bir duh deyildi, yaxşı bir ruh deyildi. Çünki o məni qorxudurdu, tək mənim deyildi. Belə bir şeylər olurdu ki, hər dəfə mən dəsmalları asırdım hamam otağında. Bir də gedib baxırdım, görürdüm ki, dəsmallar belə götürülüb, yerə atılıb hamısı bir dəfəlik. Mənə qəribə gəlirdi, bunu kim eləyir görəsən? Nəsə bir şey, onu da anlamadım. Hoşum belə. Amma indi bu hadisə məni konkret qorxutdu. İndi də külək əsir də, pəncərəni açıq qoymuşam deyə yuxarını fortoçkanı. Oradan demək külək əsib yumurtanı necə tərpədə bilər? Mənə çox qəribə gəldi. Eyb yoxdur. Olan işdir. Qızlar, xanıma zəng elədim indi. Əvvəl yazdım WhatsApp-a, gördüm ki, səs sırağı yoxdur, baxmır. Zəng elədim ona, dedim ki, bəs mən geyinib hazır vəziyyətdəyəm, mən sizi gözləyim ya yox. Çünki həqiqətən də çox belə yudumlu vəziyyətdədir də belə. Bilmirsən ki, neynəyəsən. В общем, dedi ki, mən indi zayıf da eləmişəm, hazırlayacaqlar, onu götürəcəyəm. Deməli, zayıfqa bilirsiniz, qızlar, o işə yığır lazımlı ləvazimatları, həmin iş yerinə aparmağı. Və orada da ki, yəni, iş üçün də lazımdır, o worka üçün nə lazımdır, onları deyir. Yəqin ki, dedi ki, onları yığacağım, zayıf da eləmişim, onları yığacağım indi. Və siz deyirlər, yeriniz hardadır? Dedim ki, bəs belə də 8-ci mikrorayonda, musiqi məktəbinin yanında. Dedi ki, mən sizə zəng eləyəcəm ki, çıxın, siz çıxacaqsınız. Dedim, yaxşı. Mən də elə buradan ora çıxmağım hardasa. Yox, 5 dəqiqə çəkəcək. Belə. Demək nə deyirdim qızlar? Hoşum, dırnaqlarım uzanıb, ayın 28-nə bizi toya çağırdılar. Toya getmək üçün hazırlaşım. 23-ünə, 28-nə toydu, 23-ünə mən 22-sinə yazılmışam dırnağa. Demək, o bir həftədə də mən getmişdim lazerə, yadımda deyil, ayın neçəsi idi, yalan deyəcəm. Amma qiymət prosto məni şoka saldı həqiqətən də. Çünki Bakı ilə buranın müqayisəsi yerlə göy. Başa düşürsünüz, şəhərdə Aleksandrit yoxdur. Ümumiyyətlə yoxdur şəhərdə Aleksandrit. Diod var. Diodun da qiyməti çox gülməlidir. Mən Korolevski elədim, yəni demək qiymət oldu. İndi isə deyəcəm hardasa Rus pulu ilə 6700. Bu deyilir hardasa 130 manat hardasa. 135 manat. Azərbaycanda 25 manat bonus dilimə olurdu. O 25 manat başdan eləyirdilər. Başdan soğudu idi. 45 manatlığa gedirdim. O çox qəşəng idi. Həqiqətən də mütəxəssis işini görürdü, necə var. Və burada getdim, təsəvvür edirsiniz, 3 dəfə baha. Deyirəm ki, sizdə niyə yoxdur bəs Aleksandritdə? Şəhərdə deyir ki, Aleksandrit yoxdur ümumiyyətlə. Moskvadan gətizdirmək olar. O da ki, deyir 7 milyondur qiyməti, 140 min manat. Mən şoka düşdüm. Deyirəm ki, elə bir xarici avtomobil alırsan,
Azərbaycanda bunun qiyməti çox ucuzdur. Çox, 3 dəfə ucuzdur. Amma ki, bura gətirmək var da, onda böyük texnikadır, bura onu kim gətirəcək? Belə qızlar. Gətirmək olar, aviakompaniya ilə gətirmək olar. Onun da ki, yükü çox baha olacaq. Çəkisi yəni çoxdur deyə ona görə baha olacaq. Belə. Bilmirəm, hətta samolyotla onu gətirirlər ya yox, onu da bilmirəm. Bu şəhərdə heç inanmıram da elə bir şey lazımlı olsun. Çünki hamı heç getmir də bu lazer prosedurasına. Çünki burada əvvəlan bizim millət o proseduraya çox gedir, kim ruslar. İkincisi də ki, İkincisi de ki soyuqdur, il uzun, basen yox, bir güneşli hava yox. Çölə çıxanda insan tam baxsın özünə. Ona görə də bunu eləyən çox da az insanlardır burada. Mənim bildiyim qədər. Ona görə də burada heç mənası yoxdur. Amma Azərbaycanda yazılmağı da görürdüm ki, o qədər insanlar var idi ki. Belə, nəsə qızlar, mən hazırlaşmışam. Baxım görüm evdə yenə də vəziyyət nə yerdədir. Abədə toyuq qovurması eləmişəm. Aşını bişirmişəm onlara. Özümə dedim də nə götürdüm. Həsam, axşam yeməyinə də ki, qreçka da onlara eləmişəm. Bilmirəm, indi aş da yeyəcəklər, onu da yeyəcəklər. Ülkəmin ürəyi necə istəyəcək. Bundan sonra mən gəlib eləyim. Evə gəldim axşamüstü. Onların yeməklərini verirəm. Sonra sabah mən yemək hazırlamalıyam. Çünki mən səhər tezdən işə gedəcəm. İnşallah ki. Qızlar salam. Mən bu videonu çəkirəm hardasa 5 gün sonra, yəni öndəki videolardan sonra. Demək istəyirəm ki, yəni işim alındı. Həftənin 3-cü günündən mən gedirəm işə. 2-ci gün getmişdim daha doğrusu. Amma ki tanış olmaqla sadəcə harda haçansa demişdim həmin gün. Getdim işlə tanış oldum, gəldim. Və ondan sonra həftənin 3-cü günü, 4-cü günü, 5-ci günü çıxmışam işə. İşlədim. 3-4-cü günləri saat 5-ə kimi işləmişəm və saat 7-nin yarısına gəlib evə çatmışam. Çünki 1 saat yarım yoldur avtobusla. Avtobus da çox belə uyğun avtobusdur. Getməni də səhər saat 5-də oyanıram. Demək ki 6-ya 10 dəqiqə işləmiş evdən çıxıram. Hardasa 8 dəqiqə çatıram dayanacağa. Orada biraz 15 dəqiqədə dayanacaq, isti dayanacaqdır bizdə. Atoplenyanlandı, çünki soyuqdur. Şaxtadır deyə bizdə Sibirdə belə dayanacaqlar var. Demək, 8-in yarısında, yox 7-in yarısında avtobus gəlir. 8-də gedib çatırıq iş yerinə. Şəhərdən çox uzaqdır qızlar. Orada set olmur ümumiyyətlə. Telefon setləri var sadəcə zəng eləmək üçün, adicə setlər. Amma ki nə WhatsApp, nə ayrı bir sosial setlər orada işləmir ümumiyyətlə. Ona görə də bütün günü dünyadan xəbərim yoxdur. Təkcə yoldaşım uşaqlar zəng eləyəndə adi zənglə mən cavab verə bilirəm. Madonna ilə ümumiyyətlə danışa bilmirəm. Gün uzunu evə gəlirəm, sonra artıq bundan bir xəbər tuta bilirəm. Belə, iş barədə nə demək istəyirdim? İş çətin deyil qızlar. Ümumiyyətlə çətin iş deyil. Orada hardasa 9 dənə orada pomisheniyalardır. Orada da ki biz 3 nəfərik. Hərəsindən 3 dənə çatır hardasa. Amma yenə də 9 yaxud 10 dənədir. Dəqiq bilmirəm. Məncə 10 dənədir. Amma ki orada çox xırda pomisheniyalardır. Hardasa 1 otaqlı, 2 otaqlı evlər kimi tikilir. 1 mərtəbəlidirlər. Bu binadan çıxırıq, o biri binaya giririk, işlərimizi görürük. Sadəcə tozları silmək və polu silmək qutardı getdi. Bu da işimiz. Və onlar da 3 nəfərə bölünməlidir. Həftənin 1-ci günü, sabahki inşallah bizə deyəcəklər kimin obyekti hansıdır. Amma orada bir qadın var, İradında. Biz onunla bir yerdə təmizləyirik. Bir dənə yaşlı qadın bizlə işləyir, amma yaşlı qadın biraz tənbəldir. Ona görə də o işləmək ona xoş gəlmir. O fırlanır orada, görünür. Orada 8 ayda işləyir. Amma biz İranla təzəlikdə biz gəlmişik, işlərimizi görürük. Orada načalnisalar başa düşürlər ki, həqiqətən burada kim işləməyə gəlir, kimsə vaxtını keçirinə. Belə. Onlar özləri biləcəklər, nə edəcəklər. Maaş da yaxşıdır, 60.000 maaş verir. Hardasa 1200 manat Azərbaycan pulu ilə maaşdır. Bu arada qızlar, dünən gəlmişəm, dırnaqlarımı düzəltmişəm. Belə elədim, sadə frençdir.
Sonra özümə qızlar vaxtdır zakaz eləmişdim. Topping və bir də belə şəkərsizdirlər bunlar qızlar. Demək, sliviçni karameldir, bu birisi isə plambirdir. Bunları məsələn bir sırnik eləyəndə, kəsmikdən və yaxud nəsə bir şirin bir şey hazırlayanda şəkərsiz oturublərdən, yəni ki, yəni yulaflardan da nəsə bir şirin şey hazırlayanda bunlarla qəbul eləmək olar ki, şirin əvəzinə çox yaxşı bir şeydir. Sonra nə demək istəyirdim qızlar, belə bir məndə krujka var. Bunu mənə çoxdan hədiyyə veriblər iş yerindən. Mən bunu işlətməmişdim. Bunu yəqin ki özümə işə götürəcəyəm. Termo krujkadır, krujkası da var. Belə. İndi yoldaşımla çıxacağım qızlar evdən. Demək gedirik bəzi işlərimizi görməyə. Mən özümə sim kart almaq istəyirəm, bir doполнительный MTS-ki. Çünki mənim orada setim yoxdur dediyim kimi. Ona görə də mənə lazımdır ki, ayrı bir sim kartım olsun. Set tutmaq üçün telefonda 2 sim kart var deyə mənə uyğundur. Yəni ki, belə. Sonra yoldaşım da maşınına akkumulyator götürmək istəyir. Çünki maşının akkumulatoru soyuq havaya davamlı deyil. Bizdə bundan sonra hardasa 31 dərəcəyə kimi bu ayda şaxta qalxacaq. Ona görə də lazımdır ki, təzə akkumulyator almaq, dəyişmək. Bəzi işlərimiz var, deyəsən ki, balıq, ət-zat götürəcəyik. Çünki mənə lazımdır ki, qabaqcadan 5 günlük öz zaqatovkalarımı eləyim. Demək istəyirdim, 10 dəftərin 5-ci günü qızlar saat 12-yə kimi işləyirəm. 2-nin yarısında gəlib çatıram evə. Tam gün yarısı svobodludur, çox xoşuma gəlir. İş də rahatdır, belə. Ümumiyyətlə, indi gedərik, bazarlıq eləyəcək və işlərimizi görüb qaydarıq evə. Bilmirəm, evdə çəkərəm ya yox, amma küçədə çalışaram ki, bəzi kadrları çəkim. Bu qədər. Belə bir kuşkadan elimdə qızlar. Yeni aldığım kuşkadan. Biraz materialdı belə. Hoşuma qalxır. Barak yedib mən düzəldirəm, o yeni qalxır. Kadından çıxdı, sırğalarımı geyinmədim. Ya yüzüyümü, nə sırğalarımı taxmamışam. Eyb yoxdur. Belə. Xabin evdə qoydum. Dedim evdə pilisos deyərsən, mən gəlinə kimi tozları alarsan. Çünki gec oyandı artıq. Dərslərini də eləməyib hələ. Bugün dərslərini eləyəcək. İndi birazdan Madonna'ya zəng eləyərəm. Baxım görüm nə işlə məşğuldur. Çünki ona yeni mahnı göndərmişik. Talış dilimizdə oxumalıdır. Atası ona söz verib ki, əgər mahnını oxusa, qəşəng alınsa, onu bura gətirəcək, yeni ildə biletlərini alacaq. Onu da inanırsınız, o qədər sevinir. Uçmağa qanadı yoxdur ya, o dərəcədə. Belə, bunlar da təzə Valberistan zakaz eləmişik. Belə yaxşıdır. Qəşəngdilər. Baha da deyil. Mənim Savaşkimin qiyməti nədir inanırsınız? Kimin nə qədər idi onda qiyməti? Hardasa 50 manat da, yəni 50 manat civarında hardasa. Elə Savaşkim də elə götürdü. Amma Savaşki də çox isti Savaşkidir. Həm də mənə ən önəmli odur ki, sürüşməsin altı. Çünki hər yan elə olur ki, qar əriyir. Çox şey olur, sürüşkən olur, yerimək olmur. İnanın, mən ilk dəfə işə gedən günü çıxdım həyətə. Mən istəyirdim oturum yerə, sürüşə-sürüşə gedim. Çünki o qədər sürüşkən idi. Buz üstündə yeriyirdim də, şüşə üstündə, inanırsınız belə. Qaydanda da elə ayağımda kabluk var idi. İlk dəfə bilmirdim ki, yollar necədir. Çünki neçə gün idi evdən bayıra çıxmırdım. İndi artıq bilirəm nədir, nə deyil. Normal ayaqqabı geyindim əvvəl. Şeydi də onlar da elə o giydilər. Onları indi baldızıma verəcəyəm. O da işləyirdi ya, sürüşkən olmasın deyə ona verəcəm. Amma mən özümə bunu aldım. Çünki bizdə də baxın, qadın kollektividir. Kişilər də var orada. Onlar necə deyirlər, başqa bir şeydə işləyirlər də sferada. Amma bizdə də qadın kollektividir. Qadınlar çox var orada. Hamı da normaldır, belə baxımlıdır. Amma mənlə işləyənlər yox. Mənlə işləyənlər baxımlı deyirlər ümumiyyətlə. Biri 40 yaşı var, məndən balacadır. Birinin isə 60 yaşı var. Heç birinin ümumiyyətlə baxımı yoxdur, yəni ki. Nə bilim, diqqət eləmirlər də özlərinə. Elə bir içkiyə biraz meyilli insanlardır, sizə deyim. Hiss eləmişəm də onlardan bunu. Ona görə elə insanlar özlərinə baxma eləmirlər. Qızlar, artıq evdəyik. Mağazadan gəlmişəm. Sizə indi bəzi şeyləri göstərəcəm, nə almışıq. Demək, bu qabımağa alırsınız qızlar.
Hamınız bilirsiniz. Bunları mən xoşlayıram ona görə ki, bu dərini pis eləmir. O biri məsələn feri qurudur əllərim, amma bu normaldır. Sonra bu pena для vannidir. Bunlar da yaxşıdırlar. Sakitləşdirici, yəni ki, bu geldirlər duş üçündür, gel. Sonra bunlarelse bunun balzamı var evdə, amma şampanya bitmişdi artıq. Ona görə də bunu götürdüm. Belə bir saç kraskası götürdüm qızlar. Saçımı rengləməyə. Sonra bunlar əllər üçündür. Əlcək kimi geyinirik və əlin dərisini gözəlləşdirir. Dırnaqlara xeyirlidir. Bu isə maskalardır bunlar. Sador. Sadəcə üçün maskadır. Burada şəkilləri var. Belə bir özümə corab götürdüm. Mən ümumiyyətlə corab sevən deyiləm. Amma iş üçün götürmüşəm. Kızlar, mən bunun qiymətinə baxmamışam. Mən bunun qiymətini gördüm. Təsəvvür eləyin ki, bir corabın qiyməti necə belə ola bilər? Haradasa 5 manatadır bir dənə corab. Mən prosta şokdayım. Necədir? Mənim şokum şokdadır. Sonra bunu yoldaşım götürdü. Özgürxan kaset. Bunun sinisi de var idi ama o bunu sevmir diye bunu götürdü. Şöyle bir safet götürdük. Yeni safetler idi. Bu süfrə qoymaq üçün değil. Onlar tabii ki ayrıcı olacaklar. Sadece böyle götürmüşük. Bir tane tualet kağızı. Sonra belə bir qubqa götürdüm qablara. Qara qubqalar. Bunlar da yaxşıdırlar. Keyfiyyətlidirlər o birilərinə nisbətən. Sonra belə bir disk götürdüm. Vatni diski. Kosmetikanı təmizləməyə üzdən. Sözün düzü mən eləmirəm qızlar. Mən üzümü yuyuram hər vaxt. Nəsə çox da belə dəvirət eləmirəm ki, su ilə təmizləməyə falan. Ona görə də adi su ilə yox ki, yəni mentillərini su ilə da, yəni. Amma mən sevirəm sadə təmiz su ilə və sabunla ya da ki penka ilə yuyunmağı. Sonra 2 dənə belə sabun götürmüşük. Belə bir qulaq çöpləri. Bir də belə bir qulaq çöpü götürdük. Ograniçeniyandan, yəni. Uşaqlara da, böyüklərə də bu yaxşıdır. Zədələməsin qulaq pərdələrini, yəni. Belə bir stresli götürdüm santexnika üçün. Bunlar pakilərdir qızlar. Aksiyana indi sözün düzü. Çox da baha deyildilər. Neysə deyəcəm. 100 neçə idi yəqin ki. 100 neçə rublə. Çəkib düz tutmuşam, inanın. 159 rublə idi. Bunlar kolagenləndirlər. Ona görə bunları götürdüm. Var idi xiyarla, var idi almayla və kolagenlə. Mən kolagenlə götürdüm təbii ki. Bunlar bu mağazadan alındı və bunun qiyməti bir mağazadan, parfüm liderdən. Və bunların qiyməti 4471 manat. Hardasa 90 manat civarında bunlar götürdü hamısı. Bu isə qızlar yemək məhsullarıdır, yəni. Mandarin götürdük biraz. Yarpaqlı mandarinlər. Bunlar ən dadlısıdır. Sonra belə bir uşaqlara peçeni götürdüm. 2 bir peçeni. Sonra belə xiyarlar və uzunları pisli qızlar. Onlar dadsız olurlar, sulu olurlar, dadsız. Bunlar yenə də populistlər biraz yaxşıdırlar. Bir dənə balaca kələm. Burada üzümlərdir. Sonra burada tropik meyvələrin simesidir, yəni belə. Sonra 4 dənə priprava portion götürmüşəm. Bir dənə Xaviye marojını götürdüm. Bunlar da ucuz deyil həqiqətən də. Hardasa desə deyəcəm, dirji. Deyəcəm bunların qiymətini. Bu. Tak. Hardasa bilmirəm, inanırsınız. Нет, она не наверху находится. Это где-то здесь внизу. Это не тот чек же. Он чекini götürmemişim. Hardasa 149 или 159 belə stoyur. Bir dənə tavuk götürdüm qızlar. Burada yumurta pomidorlardır. 3 ədəd düyüdür. Bir dənə süddür. Bir dənə kola götürdüm. Və 3 deməli bir dənə də paket qaldı yoldaşımın maşınında. Çünki mən indi vaxtım yoxdur onu götürməyə. Əllərimin sözün düzü bunları 3 dənə paketi güclə patimat eləmişəm yuxarıya. Həmin paketdə yekə bir dənə fareldir. Gətirib çəkəcəm sonra. Bir dənə fareldir, bir dənə qarbuşadır, böyük balıq. Sonra bir dənə silotkadır. Sonra hinduşkanın pətəgənəsi. Sonra lavaş, ketçup,
çay, priprava, korkuma, belə şeylər. Ümumiyyətlə o paketdə qaldı. Onu yoldaşım özü gətirəcək. İndi mən də nəsə tez-tez nəsə bişirim ki, indi yoldaşım gələcək, yemək istəyəcək. Belə. Qızlar, yoldaşım paketi gətirdi. Dedim sizə hinduşkanın петеханасıdır bu. Желудки курим, индейки называется. Желудки индейки. Bu qızlar qarquşadır, amma çox yekə balıqdır bu. Bunun hardasa qiyməti çıxdı hardasa 38 manat hardasa çıxdı. Bunun qiyməti bu fareldir. Bunun qiyməti biraz çox çıxdı çünki bu bundan 2 dəfədən çox bahadır. Bunun qiyməti 550 rubl bir kilosu, hardasa 11 manat. Bunun kilosu isə 25-26 manatadır bunun kilosu, farelin kilosu. Ona görə də bu biraz çox götürdü. Ümumiyyətlə sizə qiyməti deyəcəm indi. Ofşum, bu dana ətidir qızlar. Dana əti demək çəkisi 12 manat, 13 manat nə qədər idi kilosu bunun. Və bunu götürdük biz hardasa 2 kilodan çoxdur burada. Belə. Sonra bir dənə belə verqa götürdük qızlar. Adətən biz həmişə bunlardan alırıq. Kurkuma götürdüm. Tomatlı ketçup, bu yuxa lavaşdır. Sonra bu şeydi qızlar, tuza qoyulmuş silovkadır. Bu qədər. Bunlar götürdülər hardasa qızlar 7000, 140 manat götürdü. Çünki bunlar aydındır ki, qiymətli şeylərdə məhsullardır. İndi bunları mən hamısını istəyirəm ki, buzlarını əridim, doğrayım, paketləyim, balkona qoyum. Çünki mənim morozelkada yerim yoxdur. Ona görə də balkona qoyacağam. Və bunu istəyirəm ki, mən maşından keçirdim. Sümüklü yerlərini çıxardacağam bozbaşa görə. Amma belə myakıtlarını qoyacağam. Maşından keçirdəcəyəm, kotletlik olsun. Bu qədər. Öz hazırlığımı görüm ki, sabah işe gedəndə artıq həftənin 5 günü mənim evdə yeməyim olsun da. Yəni hər gün işdən gələndən sonra axşamlar bişirəcəyəm. Bugün yemək bişirərəm, sabah axşam bişirəcəyəm. Sabah gün ortaya bişirəcəyəm ki, mən evdə olmayanda bunlar normal yemək yeyə bilsinlər. Axşama gəlib çataram, orada da nəsə eləyəcəm. Yüngülvari bir şey eləyərəm olaraq. Belə. Bu balıqlar mənim çox qabağıma düşəcək. Çünki bu balıqlardan steak məsələn kəsəcəyim indi. Onları sadəcə tavada qızartmaq, üstündən balıq sirdağı da, yəni ki, üstündən göyərti, soğan, pomidor və super alınır, bilirsiniz. Milli yeməklərimizdir, yəni. Bu qədər qızlar. Mən də bişirəcəm indi. Burada qızlar toyuq qoymuşam. Qovururam soğanla və birazdan üstündən pomidor tökəcəyəm, göyərti və salam. Bu da düyüdür. Yoldaşım dedi ki, süzmə, düyünü belə istədi. Mən də belə bişirəm. Kızlar, sizə bu gözəl mənzərəni göstərmək istəyirəm. Baxın, görün, hətta artıq yolka qurulub. Bugün dekabrın 30-udur. Baxın, nə gözəldir. Uşaqlar hamısı yığışıblar. Elə bir ki, laf uşaqlıqda şəkillər var, elə. Yeni il şəkilləri. Elə bir şəkil kimi çıxıb. Nə gözəldir. Hamı yolkanın ətrafında orada qəşəng. No, qar səpir də, baxmır, dayanmır. Onlar istəyirlər da snegovik düzəlsinlər yəqin ki. Bu tərəfdə qorxa uşaqlar sürüşürlər, yolkanı qurublar. Amma onun iqruşkalarını, oyuncaqlarını hələ düzəltməyiblər. Çox gözəldir həqiqətən. Məndə xəbər çıxmayıb bugün hələ, çünki işlərimiz çoxdur. Demək qızlar, dünənlər toya getmişdik. Dəvət eləmişdilər. Bugün ad gününə gedirik. Yoldaşımın, bacısının yoldaşının ad günüdür, yeznəsinin yəni. Axşam oraya gedirik. Ona görə xəbərə dedim ki, sabah məktəbə gedəcək deyə bugün hamam işlərini görüb qutarsın, sonra da ki, dərslərini eləsin, bitirsin. Axşam rahat gedə bilək. Mən də sabah işdəyəm. Ümumiyyətlə sizə danışmışam da, yəni o biri bundan öncəki kadrlarda. İşte mən artıq işə gedirəm, artıq hər şey yaxşıdır. Ona görə də videolarım çox azdır qızlar. Çəkməyim vaxtım olmur, sözün düzü. Təkcə 6 bazar günü evdə oluram. Bütün günləri işdə oluram. O səhər saat 6-nın yarısında avtobus bizdə çıxır artıq. Mən 6 işləmiş evdən çıxıram. 7-10'da hardasa 7-15'də çıxıram evdən. 7'in yarısında avtobus yola düşür. Saat 8'ə 10 dəqiqə qalmış çatırıq iş yerinə.
Oradan da ki saat 5'e kimi işdə oluruq. 5'də də yenə də minirik avtobusa abratına. Saat 7 işləmiş gəlib çatıram şəhərə. Oradan da ki evə. İş çətin deyil qızlar. Yalan demərəm. İş çətin deyil həqiqətən də. Mən yorulmuram ümumiyyətlə. Səhərlər çalışıram nəsə bişirim işə gedəndə. Çünki evdə məndən əlavə insanlar var. Üzələr yemək istəyirlər. Mən də özümü götürürəm həqiqətən də tüplaşqalarda yeməklərimi. Baxır görür nə. Tam dietik evdə yemirəm. İşdə tam dietik yeyirəm. Amma evə gəlirəm axşamlar nəsə alınmır, pozuram yenə də. Amma çalışacağam ki, sabahdan həftənin birinci günündən tam doğru diqqət eləyim menyularıma. Artıq ayın 3'ünde məndə bitir bir ay. Mən bu bir ay ərzində cəmi 3 kilo yarım çəki atmışam. Ona görə də çox azdır. Qrupda yəqin olmayacağam. Çünki mən qrupla ayaqlaşa bilmirəm qızlar. Mənim megafon setim var. Rusiyada yaşayanlar bilir. O set çox pis tutur orada. Mən gedib MTS-də özümə kart zakaz eləmişəm, sim kart. Sabahdan mən o sim kartı telefonuma qoyacağam. Orada biraz set olur hardasa. Rusiyadakı Max tutur hər yanda, amma hamı da Max işlətmir. İndi məcburidir artıq. İndi hamı işlətməlidir. Hələ belə bir söz deyirlər ki, mart ayından bütün ümumiyyətlə internetdən, dünya internetindən, Runetdən Rusiya söndürüləcək və bir də deyirlər ki, hələ xarici nömrələrdən də gələn zəngləri qəbul etməyəcək, blok eləyəcək. Ümumiyyətlə bilmirəm nə olur, nə baş verir, amma heç ürəyimdən deyil, qorxuram həqiqətən. Çünki mənim uşağım oradadır, Bakıdadır. Ona da lazımdır ki, vaxtında bizdən siyasi tutmaq. Mən 11 gün xəbər tutmasam, bağrım çatlayacaq. Aydın məsələdir. Belə. Mən videonu burada bitirmək istəyirəm qızlar. Nəsə danışmaq istəyirdim, yadımdan çıxdı. Onu da demək istəyirdim ki, evi dəyişdi Bakıda Madonna artıq. İndi inşaatçılar metrosunun düz üstündə ev tapılıb. Bugün keçəsidir inşallah ki. Orada 2 otaqdır və 500 manata çox gözəldir. Ev qəşəng remontludur. Ay uşaq dəydi yerə. Düşdü oradan. O qədər geyiniblər, inanırsınızlar, yıxılanda heç nə olmur. Durdu. Fikrimdə qaldı ki, yazıq uşaq düşdü. Belə. Nəsə qızlar, videomu burada sona çatdırım. Çünki orada yazırsınız ki, hardasınız, sizi itirmişik. Hər şey yaxşıdır qızlar. Çalışacağım ki, tez-tez video çəkim, amma biraz vaxt zaman lazımdır ki, öyrəşim də, yəni. İşte olanda bu yeni sim kartla bəlkə nəsə eləyə bildim. Ona görə də xahiş edirəm, kanalıma abunə olun. Düzdür, video çəkməyəndə saatlar da artmır. İzləyicilər də çoxalmır, amma çalışacağım ki, vaxtında çəkim videonu. Sağ olun, hələlik.